salam. Sizinize başka bir rayondan laptop gönderilip önceden bana məlumat vermişdi laptopdakı problem hakkında. Batarya kontroller sindiği zaman anakart start alırdım. Tabii ki bu batarya kontrollerle alakalı olabilir. Etrafında da müqavimət kondensator da olabilir veya da başka bir komponent de olabilir. Çünkü o teyrin stili dediği zaman sadece bu nöqtəyə deyil, ümumi olarak etrafındakı haradasa 5-6 santima kadar bir isitmə isidir daha doğrusu. Yani istilik paylanılır anakarta. Daha sonra mən artık laptop mənə çatdığı zaman buradakı reaksiya belə deyildi. İlk öncə qeyd edim ki, DC jack-i bağladığımızda LED işığımız yanar. Bu normaldır, yəni burada bir problem görmür. Lakin qida blokunda çəkilən amper çox aşağıda, çox anormaldır. Yəni 0.001 olarak göstərilir. Yəni amperimiz çox aşağıdır. Bu da normal deyil. İlk öncə təbii ki biz MOSFET'lerimizə, giriş MOSFET'lerimizə nəzər yetirməyimiz lazımdır. MOSFET'lerimizin hər ikisi P kanalı MOSFET'dir. MOSFET'lerin gate, daha doğrusu çıxışlarında, yəni buradakı çıxışdakı bir müqamətimizdə 19 voltajımız var. Lakin birinci MOSFET'in gate ayağındakı voltaj normaldır. İkinci ayağın MOSFET'imizdə gate voltajı source voltajı ilə eyni dərəcədədir. Təbii ki, bu da P kanal üçün anormal hal sayılır. Və maraqlıdır ki, bu halda belə MOSFET'imizin çıxışında voltajımız, 19 voltajımız var. Yəni, bütün ayaqlarında, P kanal MOSFET'imizin bütün ayaqlarında 19 voltaj yaranır. Təbii ki, bu anormal haldır. Bu P kanallı MOSFET haqqında da video kursumuzda da detaylı şəkildə məlumat vermişəm. Əslində bunlar anakar dövrəsində fərqli reaksiya görür, fərqli çalışır. Yəni bildiyimiz N kanal kimi deyil. Yəni P kanalının gate voltajı. Belə. Mən dediyim kimi bura bir istilik verməyə heç bir əhəmiyyəti yoxdur. Çünki için olaraq birinci problem boydu. Daha sonra mən ölçüm etdim. Bizim 3.3 voltajımız yoxdur. Bu arada bu Flex Computing platformasıdır. Bu HP'nin bu modelində 5 sonradan çıxır, 3.3 öncədən çıxması lazımdır bu platformada. Burada bobinimizin 3.3 bobinimizdə aşağı bir dəyər var, yəni qısa qapanma göstərilir. Kontrollerimizin, standby power kontrollerimizin LDO ayağını yoxlamaq lazımdır ki, görək LDO ayağına qısa qapanma var mı? LDO ayaqları normaldır və qida bloku bağlandığı zaman LDO voltajları çıxır, kontrollerə voltajımız ana voltajda daxil olur, lakin bizim MOSFET'lerimiz açılmır, açılmama səbəbi də dediyim kimi bir kanalın birində qısa qapanma varsa kontrol ümumi olaraq özünü kilitləyir. Daha sonra mən buradan multikontrolerin YPROM'unu çıxartdım. YPROM'umuzun 8-ci ayağı elə bizim standby power kontrollerimiz, standby power voltajımıza bağlıdır. Yəni bobinimizdən çıxan voltajı burada da qısa qapanma göstərir və bizim MOSFET'imizin ikinci MOSFET'i, birinci MOSFET'imiz fərqli dövrə ilə açılır. İkinci MOSFET'si bir kiçik N kanalı MOSFET ilə açılır. O kiçik dövrədə də bir hissəsində qısa qapanma var və bunlar qısa qapanma toplaşır, gəlir buradakı bobinimizdə. Yəni 3.3 always power bobinimizdəki qısa qapanmaya bunlar gəlir, çıxır. Yəni öncəki problemlə belə deyim, hal-hazırdakı üst-üstə düşmür. Yəni bunu istilik vermənin heç bir əhəmiyyəti yoxdur. Və bir şey də maraqlıdır, burada batarya bağlandığı zaman, yenə batarya bağladığı zaman və DC jack-in üzərində də yenə də LED işığımız aktiv olur. Belə də bir ki, bu sxem ilə çalışası bir prosedurdur. Yəni birbaşa onu bunu dəyişdirmək istəmirəm. Çəkək mikroskopumuzun altına və sxem üzərində ümumiyyətlə nə proseslər var, bunları sizə izah edim. Bu blok bizim batarya kontroller dövrəmizdir. Təbii ki, iç giriş MOSFET'lerimiz də batarya kontroller dövrəsində yer alır. Birinci giriş MOSFET'imiz və bu da ikinci giriş MOSFET'imiz. Hər ikisi bunların pin kanal MOSFET'dir. Buradakı MOSFET'in açılması üçün, baxın, buradakı şiş dövrə sayəsində bu MOSFET'imiz açılır. Bu MOSFET'imiz açılması üçün, buradakı şiş dövrə sayəsində bu MOSFET'imizdən 19 volta çəkir. Buradakı dual NPN və PNP tipli bir tranzistordan istifadə edilir. Burada isə sadəcə tək bir ədəd N kanal bir MOSFET'dən istifadə edilir. Bizim birinci MOSFET'imizin dediyim kimi gate ayağı normalda voltajdadır. Burada isə anormallıq var və bu hissədə, yəni 3.3 hissədimizdə qısa qapanma var və təbii ki, burada da bizim drain voltajı ilə
buradakı qeyd voltajı bərabərdir. Və bu halda da əslində normalda MOSFET açılmalı deyil. Yəni başlayaq biz ölçümlərimizə. Deməli bizim ilk bu arada multimetri də göstərim. Hal-hazırda qida blokuna bağlıdır. 19 voltajımız var. Çıxışında 19 voltaj var. Daha sonra biz buradan qeyd ayağına baxa 3.1 normaldır və bu MOSFET tərəfində də qeydinə baxa burada 18 voltaj var. Sorç ayağında 18 var. Burada da 19 voltajımız var. Əslində burada da eyni ilə 3 voltaj, yəni 3.1 bir voltaj olmalıdır. Lakin burada da dediyim kimi bunlar bərabər şəkildədir. Çox cüzi bir fərq, az bir fərq var ki, bizim drainə qeyd ayağında voltaj 0.1 kimi bir voltaj fərqi var. Burada bizim voltaj bölücü dövrəmiz var. Voltaj bölücü dövrəmizdə bunları yəni hesabladığımız zaman burada 3 voltaj olmalıdır. Bu isə 3.3 standby power voltajıdır. Bu isə haradan gəlir? Təbii ki, bizim standby power kontrollerdən gəlir. Və bu da N kanal olduğuna görə təbii ki, bu MOSFET açıq şəkildə olmalıdır. Buradakı MOSFET dediyim kimi N kanal bir MOSFET-dir. İndi isə bu dövrəyə baxaq, görək bu dövrədə problem nədir? Sxemdə göstərilən dövrə, yəni birinci MOSFET-i açan əsas dövrə, baxın bu hissədədir, bu bizim PQ9-umuzdur. Baxın, buradakı 2 ədəd müqamətimiz də bizim voltaj bölücü dövrəmizdir. Dediyim ki, bunu da hesabladığınız zaman 3 voltaj əldə etməliyik. Bu bizim qeyd ayağıdır. Buradakı kondensatoru mən nəyə görə ayırmışam? Dediyim ki, burada bir qısa qapanma var. Ayırma səbəbim odur ki, ola bilər ki, heç bir voltaj düşüşü ola bilər. Bu kondensator səbəbli ya dəyərini itirə bilər, ya ümumiyyətlə bu qısa qapanmadadır. Lakin burada bir qısa qapanma yoxdur. Multimetrdən baza rejimində yoxlayıram. Gördüyünüz kimi bir problem yoxdur. Lakin bunun çıxışına, yəni baxın, bu iki ayaqda əslində baxın, daha doğrusu iki ayaqda deyil. Burada 3.3 bir voltajımız olmalıdır. Lakin bura baxdığınız zaman bizə qısa qapanma göstərir. Müqavimət rejimini alın. Multimetrdə də bir ölçümü göstərim sizə. Baxın, bu kanalı yoxladığım zaman 0.4 ohm göstərir. Həmçinin burada da 0.4 ohm göstərir. Yəni, əslində bura anormal sayılır. Buradakı müqamətləri mən ölçmüşəm. Bunların dəyərləri normal qaydasındadır. Bir problem yoxdur. Sadəcə, onsuz da bunların dəyərli normal olub-olmalı burada heç önəmi də yoxdur. Çünki hal-hazırda bir qısa qapanma var. Ona görə də biz ilk öncə bu qısa qapanmanı həll etməyimiz lazımdır. Anakartdan ayırdığım multikontrolerin bu EEPROM BIOS EEPROM-udur. Bunun 8-ci ayağı da eyni ilə qısa qapanma göstərir gördüyünüz kimi. Bu da bura bağlıdır. Bunu təmizləyim və mən buradan göstərək bu ara gedir, çıxır. Baxın, o bizim 3.3 voltajımız. Sxemimizin ikinci digər səhifəsində daha doğrusu standby power kontrollerimiz var. Burada LDO ayaqları normaldır, yəni ölçümləri də edərik. Bunlar qaydasında bir qısa qapanma olmur. Çünki bəzən VREG 3 ayağı qısa qapanma olduğu zaman, bəli, çıxışı da qısa qapanmaya sala bilər. Yəni, kontroller daxilində bir problem ola bilər. Aha, bu bizim 3.3 voltajımızdır. Yəni, kanal buradan bu voltaj yaranır. Və bizim qısa qapanma olan yerimizdə PL806-dır. Bizim, deməli, indi mikroskopumuza yenidən keçək və ölçümləri də edək bir daha. Baxın, buradakı bobinimiz bizim PL806. Bu bizim qısa qapanma göstərir. Ölçdüyümüz zaman bir qısa qapanma var. Yəni, oradakı bir dəyər göstərir. Burada dual N kanal MOSFET-dən istifadə edilir. Bu kontroller üçün
yani bu MOSFET'inizin çıxışı deyil, daha doğrusu kontroller bağlama sistemində üst alt MOSFET'lər əslində dual N kanal MOSFET çəkilində bu formada yığılıb. Burada bir qısa qapanma olması yoxdur. Nəyə görə? Çünki onsuz da bunun bir tərəfində bizim yəni üst MOSFET'imizdə 19 voltajımız var. Ona görə burada buna müdaxilə etməyimizə ehtiyac yoxdur. Bizim əsas qısa qapanma olan aşağı bir voltajda, yəni 3 nöqtlük voltajda olan sistemimizdə. Belə edəcəyimiz nə olacaq? Mən elə buradan baxın bu hissəyə də tel atıb voltaj verə bilərəm və yaxud da baxın bu hissəyə də bir voltaj verə bilərəm. Fərq etməz. Əsas odur ki, bilirik ki, bu hissədə, yəni bizim çıxışımızda qısa qapanma var. Bobinə birbaşa vermirəm. Bobinə vermək nəyə görə çıxış vermirəm? Gələ bir tərəfini ayırım. Ona görə də elə buradakı ayağa voltaj verək və baxaq görək termal kameradan nə isinir. Qida blokundan mən 2.8 voltaj nizamlamışam. 2.5 də ola bilər, 3 də ola bilər, fərq etməz. Normalda bir aşağı voltaj daim seçirəm. Çünki termal kamera da onsuz ki, bu yansıyacaq. Voltajı verdim və amperimiz də 5 amperə qədər yüksəldi. Başqa bir yer var mı? İsinən bir yeri sinir artıq. Təbii ki, bu multikontrollerimizdir və hətta multikontrollerimizin bir hissəsi sinir. Multikontrollerimiz sinir. Ha, bu arada mən burada pinseti toxunduğum yerdə sinir. Bu da normalda müqamət yaranır. Həm də əlimdə boşluq olduğuna görə. Bəli, multikontrollerimiz sinir. Əslində bu hissəsi sinir. Multikontrollerimizin təbii ki, nə edəcək? Multikontrolleri anakartdan ayırmağımız lazımdır. Daha sonra baxaq görə qısa qapanma ehtimi. Çünki bəzi hallarda ola bilər. Yəni, multikontrol, burada voltajı verdiyim zaman multikontroller isinə bilər və yaxud da 3.3-ə bağlı olan səs kartı, şəbəkə kartı və s. isinə bilər. Kontrollerimizi anakartdan ayırdım. Təbii ki, hal-hazırda rehimləmə prosesi etməyəcəm. Sadəcə mənim üçün qısa qapamanın itməsidir. Yenə buradakı voltaj bölgü dövrəsinə də baxmağımız yarayır. Yəni artıq kilovama yüksəldi. İpromuzda da qaydasındadır və əsas olan bobişkamız. Bobində də dəyərimiz yüksəkdir. Qaydasındadır. Tamam. İndi isə multikontrolleri yerinə lehimləyək. Bu arada bu anakart öncədən bir oksidləmə alıb, müəyyən bir təmizlik edilib. Düzdür, burada kişiş bir yerlərində yenə də cüzi bir oksidləmə var. Ciddi bir oksidləmə deyil, yəni kürəsi qədər deyil. Burada kontrollerə öncədən dediyim kimi, yəni mənə deyilən problemlə hal-hazırda mənə çatandakı laptopun vəziyyətin problemi fərqlidir. Burada özləri bu kontrol edildiyim kimi isidiblər və isidikdən sonra işləyib. Amma hal-hazırda bu proses olmadığına görə, yəni qısa qapanma olduğuna görə bunu isməyin mənası yoxdur. Burada kondensatorlara dəyişdirilib. Təbii ki, bunlar səliqəli formada dəyişdirilməlidir. Yəni bunların dəyərləri çox ehtimal ki, eynidir. Çünki digərinə götürüb lehimləyiblər yerinə. Bu qədər. İndi isə
Bizim multi kontrol elimizde şey IT 8518Y CXCXS versiyasıdır. Bu arada ben bunu da kaydettim, gösterirdim size. Artık bunun altında daha doğrusu şişme var ve bu şiş ise tabii ki normal değil. Multi kontrol eli lehimledim. İpromuz da lehimlendi. Burada kondensatorumuzun bir ayağı çöldeydi. Onu da yerine lehimledim. İndi isə DC jack-i bağlayaq və LED işığımıza diqqət edək. Gördüyünüz kimi LED işığımız birbaşa yanmadı. Və bəli, birbaşa yanmaması normaldır. Çünki multikontrollerimiz tərəfində EEPROM oxunur. Ondan sonra LED işığımızı multikontrollerimiz aktiv edir. Batarya kontrol, daha doğrusu bataryamızı bağladığımız zaman da LED'imiz yanırdı. Artıq bu da qaydasındadır. Qida blokumuzda artıq fərq var. Fərq nədir? Standby power voltajımız normal vəziyyətdədir. 0.02019 bu platform üçün normal bir gözləmə rejim voltajıdır. Bu arada kontrollerimiz normal qaydasındadır. Çünki DC jack-imizdə doldurma rejim, yəni sarı LED-imiz aktivdir. Amperimizdə də fərq var, yəni hal-hazırda anakart start almayıb və gördüyünüz kimi batarya dolma rejimdədir. İndi isə deyəcəyim nə olacaq? Az öncə sizə göstərmişdim, batarya kontrolü ətrafında biraz səliqəsiz iş edib onları bərpa etməyim lazımdır və buradakı ölçümümüzü, buradakı ölçümümüzü də bir sizə göstərim mən. Yəni, ən azından bir şeyi yarımçıq şəkildə olmasında, yəni izah edirəm, sonda da bir ölçümü göstərməyimiz lazımdır. Buradakı kondensatorumuzun, baxın, bu müqamətin bu hissəsi, bu ayağı, yəni sxemdə nə idi? Bir dəqiqə baxım ona. Ha, PR103-ümüzdür, bu aşağıda olan PR103-ümüzdə olan voltajımız 3.3 voltaj olmalıdır qaydasındadır. İndi isə voltaj bölgü dövrəsində alınan voltajımız bunun qeyd ayağına göndərilir. 3 voltaj, dediyim kimi 3 voltaj bu qaydasındadır. Bu platformada 3.3 öncə çıxır, 5 startdan sonra çıxır. Buradakı kondensatorumuza baxaq, çıxışımızda 3.3 var. Bu isə 5 voltaj bobinimizdir. Bunun, baxın, kondensatorumuz ölçəndə voltaj yox. Dediyim ki, bu startdan sonra yaranan bir voltajdır. Burada gələk MOSFET-lərimizə. MOSFET-lərimizdə də burada qaydasındadır. 3.1 var, ikincidə isə 1.7 var. Bu da qaydasındadır. Mən səhv qeyd etmişdim. Əslində 1.7 olmalıdır burada voltaj. İnşallah bu P-kanal MOSFET-lərlə əlaqəli bizim ikinci video kursumuzda geniş bir video olacaq. Bu video kursumuzda sırf bu P-kanallı MOSFET-lərin dövrədəki çalışma məntiqini izah edəcəyəm. Onsuz da birinci video kursumuz da var. Bu əslində P-kanal MOSFET-lərində yetərincə məlumat vermişəm ki, əslində burada qeyd voltajı, soruş voltajı da fərqlər var burada. Bu arada buradakı 1.7 nəyə görə oldu? Baxın, sxemimiz buradır. Bu bildik ki, bizim voltaj bölgü dövrəmizdir, 3 voltajımız var, MOSFET açıldı, MOSFET açılan zaman ikinci bir, bu birinci voltaj bölgü dövrəsidir, bu ikinci voltaj bölgü dövrəsidir, burada 19 voltaj var, bunları da hesabladığınız zaman, bu arada bunları da hesabladığınız zaman 1.7 voltaj gate voltajı olmalıdır. Belə, indi isə edəcəyimiz nə olacaq? Mikroskopa çəkək. Tamam. Baxın, buradakı kondensatorlarımız bəcər şəkildə lehimlənib. Bunları bərpa etməyimiz lazımdır. Çünki bu formada lehim çatlaqları da olur. Ona görə də bura bərpa olmalıdır. Belə başlayaq isə buranı da səliqəyə salaq. Daha sonra anakarta start verəcəyim.
Laptopumuzu mən topladım. Hal-hazırda adaptör batarya ilə işləyir. Adaptörümüzü bağla. Və bataryamız artıq dolur. Yəni doldurulmada bir problem yoxdur. Görüntü də qaydasındadır. Dəfələrlə restart verdim. Çünki bu modellərdə biraz tip problemlər olur. Çünki BIOS ifromlarda müdaxilə edilmişdi. Mən BIOS'ları da yenilədim. Rəsmi saytdan endirdim. BIOS redaktor edilib yazıldı. Ki tam əminlik olsun. Laptopu toparladığım zaman daha bir fərqli bir problem çıxdı. Klaviatura yerinə oturduğu zaman görüntü olmurdu. Caps Lock 3 dəfə blink vəziyyətində deyil. Yəni yanıb sönürdü 3 dəfə və bu da RAM ile əlaqəlidir. Əslində RAM problemi deyildi. Daha sonra bu platformada xatırladım. İzolyasiya problemi var idi. Bir hissədə izolyasiya var. Onu anakarta yox idi. Və təbii ki olmadığına görə burada metal var. Metal toxunu klaviaturadan üstdən sıxıldığına görə ona görə də görüntü olmurdu. Və hələ yaxşı ki görüntü olmurdu. Bir qısa qapanmaya düşməyib. O tərəfdən yaxşıdır. Çünki bəzi hallarda metal təmas etdiyin zaman ani bir qısa qapanmaya sala bilər. Belə bu qədər. İnşallah növbəti videomuzda görüşərik. Sağ olun.